Mixəyin inanılmaz 10 faydası. Mixəy ədviyyat və dərman vasitəsi kimi geniş istifadə olunur. Özünə məxsus qoxusu olan bitki olduqca faydalıdır. Mixəyin qönçələri qurd qovucu xüsusiyyətə malikdir. Çayda mixəyin istifadə olması isə həzm sistemini yaxşılaşdırır. Medisina az mixəyin faydalarını sizə təqdim edir. Mixəy həzm fermentlərini stimullaşdırır və həzmini artırır. Şişkinliyi, mədə problemlərini və mədə bulantısını azaldır. Həzm sistemini yaxşılaşdırmaq üçün mixək qönçələri əvvəlcə qovrulur, daha sonra isə toz halına gətirilir. Dadı narahat etsə, bal qarışdırıb qəbul edə bilərsiniz. Mixək insan orqanizmində bakteriyaları məhv edir. Güclü antiseptik təsirə malikdir. Qədim Çin təbabətində mixək yağı ilə dəri xəstəliklərini müalicə ediblər. Bu bitki orqanizmi antiseptik, ağrı kəsici, tonuslandırıcı, sakitləşdirici, virus əleyhinə, spazmolitik və göbələk əleyhinə təsirlidir. Uzun illər aparılan araşdırmalardan məlum olub ki, mixək xüsusilə ağ ciyər xərçənginin ilkin mərhələsində ən yaxşı müalicə üsuludur. Mixək xüsusilə də qaraciyəri zərərli təsirlərdən qoruyur. Diabet xəstəsində orqanizmdə istehsal olunan insulin miqdarı ya qeyri-kafi, ya da ümumiyyətlə istehsal olunmur. Tədqiqatlar göstərir ki, mixəyin ekstraktı qlükoza səviyyələrini nəzarətdə saxlayır. Mixəkdə olan maddələr sümük yorğunluğunu aradan qaldırır, sümükdəki mineralları balansda saxlayır. Mixəy immun sisteminin qorunmasında olduqca təsirlidir. Onun çayı ağ qan hüceyrələrinin sayını artırır, ruh düşkünlüyü zamanı istifadə etməkdə fayda var. Mixəy ağrıkəsici xüsusiyyətinə malikdir. Əhval ruhiyyəni yaxşılaşdırır, aybaşı problemlərinin normallaşmasına səbəb olur, bağırsaq qurdlarını tökür. Qulaq ağrısı zamanı mixək dəmlənmiş suyu qulağa tökdükdə ağrını kəsir. Bu zaman 5 ədəd mixəyin üzərinə küncüt yağı əlavə edib qaynatmaq və gündə 3 dəfə qulağa damızdırmaq kifayət edir. Mixək qönçəsi bir neçə ağız xəstəliklərinə qarşı qoruyucu rol oynayır. Diş ağrısı və damaq boşluğuna müsbət təsir edir. Ağız qoxusunu aradan qaldırır. Mixək çayı soyuqlama xəstəlikləri zamanı əmələ gələn bəlğəmin xaric olunmasını sürətləndirir. Baş ağrısından xilas olmaq üçün mixək dəmləməsi yaxşı təsir edir. Bir stəkan südün içərisinə 2 dənə mixək qönçəsi əlavə edin. Bir çimdik duz əlavə edib qarışdırın. Bu formada istifadə olunan qarışıq baş ağrısının aradan qaldırılmasında ən yaxşı vasitələrdən biridir. Süd və mixək qarışığı həmçinin cinsi həvəsi artırır. Mixəkdən davamlı istifadə etməzdən əvvəl allergik xüsusiyyətlərinizin olub-olmadığını yoxlamaqda fayda var.